Bu il tələbə adını qazanan Bərdə rayonundan olan gənclərlə görüş keçirilib. Rayon İcra Hakimiyyətinin təşkilatçılığı ilə keçirilən tədbirdə bildirilib ki, bu il Bərdədən 383 nəfər ali məktəbə qəbul olunub. Tələbə adını qazananlardan 159-u şəhər, 224-ü kənd məktəblərinin məzunlarıdır. Onlardan biri 700, 31-i 600-dən, 49-u 500-dən çox bal toplayıb. Tədbirin sonunda tələbə adını qazananların hər birinə qiymətli hədiyələr verilib. 700 bal toplayan Arzu Həsəninin isə rayon icra hakimiyyətinin büdcəsindən hər ay təqaüd alacağı bildirilib. Qeyd edək ki, Göyçay və Zərdab rayonlarında da bu il ali məktəblərə daxil olan gənclərlə görüş keçirilib.